Salam əziz izləyicilər. Bugün sizinlə yayın çox tez-tez bişirilən yeməyi həftəbəcər hazırlayacağıq. Əvvəlcə göy lobyaları təmizləməyə başlayırıq. Təmizlədikdən sonra isə başlayırıq xırda-xırda doğramağa. Lobya hazırdır, doğrayıb qurtardıq. İndi isə lobyanı yaxşı-yaxşı yuyuruq. Yuduqdan sonra isə gətiririk bir qazanı, lap altdan lobyaları tökürük. Üstdən bir xırda-xırda doğranılmış soğan və yumru-yumru doğranılmış pomidor, badımcan, biber. Bunların hər birini sıra ilə düzürük səliqəli formada. Tərəvəzləri düzdükdən sonra duz və kərə yağı da əlavə edirik. Yeməyimiz bişməyə hazırdır. Üstünə isə 2 stəkan su töküb qoyuruq qaynamağa. Videoda gördüyünüz kimi yeməyimiz artıq qaynamağa başlayıb. Ara sıra qarışdırırıq. Lobyaları yoxlayırıq qaşıqla ki, tam yumşalıb. Və budur, yeməyimiz artıq hazırdır. Zövqə görə üstünə göyərti də əlavə edə bilərik. Mən kişniş əlavə etdim. Yayın bəlkə də tez-tez bişirilən yeməyi budur. Biz bu yeməyin adına həftəbəcər deyirik. Bu kimi videolar üçün kanala abunə olub videonu bəyənməyi unutmayın.